Ömür yolum, karvan yolum bitende. Işık salan məhəbbətim yaşasın. Götürməyə, aparmağa bir şey yox. Qala bilsə, ləyaqətim yaşasın. Hoş gördük, əziz izləyicilər. Sağlam düşüncə verilişindən sizi salamlayıram. Yenə görüşünüzə gəlmişik. Biz bugünkü verilişimizi 20 fevral 2021-ci ildə öz haqq dünyasına qovuşmuş, tanınmış şair, yazıcı, publist, əməkdar jurnalist Eldar İsmail Böyük Türkə həsr etmişik. Çox üzülərək onu qeyd edirəm ki, Azərbaycan ədəbiyyatı böyük bir mütəfəkkiri, böyük bir qələm adamını itirdi. Mən istəyərəm ki, bir dəqiqəlik sükutla Eldar müəllimin ruhunu biz yad edəyim. Təşəkkür edirəm. Ölkənin, cəmiyyətin, xalqın xeyrinə ancaq sağlam düşüncəli, sağlam fikirli, sağlam ideyalı, sağlam təfəkkürlü, sağlam yaradıcı insanlar qurub yarada bilər. Sağlam əqidəli, sağlam amallı, ləyaqətli. Bütün bu dediyim keyfiyyətlərin hamısı böyük şairdə var idi. Eldar müəllimin əziz qonaqlarını və verilişimizin gözəl iştirakçılarına əksəriyyəti qələm əhlidir. Öz adımdan təşəkkür edirəm ki, gəliblər sizlərə təqdim edirəm. İlk qonağım şairə, Azərbaycan Yazıçılar Birliyinin üzvü, prezident və Qızıl Qələm mükafatçısı, 5 kitabın müəllifi, 40 il orta təhsil məktəblərində müəllimə, direktor kimi çalışmış, xalqına xidmət eləmiş Söhrə xanımdır. Söhrə müəllimədir. Söhrə müəllimə, xoş gördük sizə, xoş gəlmişsiniz. Eldar müəllimi deyib gəlmişsiniz. İkinci qonağım Bakı Dövlət Universitetinin dosenti, şairə, 2 kitabın müəllifi, Qızıl Qələm mükafatçısı Rüxsarə xanım Adil qızıdır. Rüxsarə xanım da Eldar müəllimə çox böyük hörməti olubdur. Yəni hər bir qələm əhlini kimi dindirsək, çox çox xoş hisslərlə Eldar müəllimi xatırlayır və təəssüf edirəm ki, bugün biz onu xatırlayırıq, aramızda deyil. Xoş gəlmişsiniz sizdə. Növbəti qonağım, şair, Azərbaycan Yazıçılar Birliyi və Azərbaycan Jurnalistlər Birliyinin üzvü. Bir kitabın müəllifi, Askep Avrasiya Sənət Kültürü Ədəbiyyatı Federasiyasının üzvü Müzahim bəydir. Eyni zamanda Müzahim bəy Eldar müəllimlə çox yaxın, həddindən artıq yaxın dost olubdur. Ailə üzvlərindən çox bəlkə də Eldar müəllimlə bir yerdə Müzahim bəy olubdur, Təvəkkül müəllim olubdur. Veriliş əsasında da yəqin ki, müəyyən xatirələrə də biz toxunacağıq. Növbəti iki qonağım Eldar müəllimlə çiyin-çiyinə çalışmış, tanınmış jurnalistlərdir. Mən deyərdim ki, böyük xoşbəxtlikdir ki, Eldar müəllimlə neçə il bir yerdə çalışasan, qələm əhli olasan. Arif müəllim, şair, publist, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Tibb Universitetinin orqanı olan Təbib qəzetinin əməkdaşı. Arif müəllim, xoş gəlmişsiniz. Arif müəllim, onu da qeyd edeyim ki, Arif müəllimdir, Qabil müəllim, Mənsur müəllim, onu da burada qeyd eləməliyəm. Eldar müəllimin çox sayılı kitablarında redaktor, bədii redaktor kimi çalışıblar. Valla siz xoşbəxt insanlarsınız. Əziz izləyicilər, növbəti qonağım isə Qərbi Azərbaycan İctimai Birliyinin birinci mavini, tədqiqatçı jurnalist, Tibb Universitetinin orqanı olan Təbib qəzetinin əməkdaşı Qabil Zimistanoğlu. Qabil müəllim, xoş gəlmişsiniz. Və mən sonuncu qonağımı sizlərə təqdim edirəm. Növbəti qonağım isə Eldar müəllimin qardaşı oğlu, Həsən müəllimin oğlu Gündüz bəydir. Gündüz bəydir, 2 kitabın müəllifidir. Ailələri tərəfindən dəvət etmişik, gəlib iştirak elədiyinə görə təşəkkür edirəm. Çox sağ olun ki, gəlmişsiniz, bilir işiniz çoxdur. İndi isə əziz izləyicilər, istəyirəm ki, Eldar müəllimin həyatı və yaradıcılığı haqqında qısa da olsa sizə məlumat verim. Eldar müəllim başı qarlı, ayağı lilparlı, Göyçə mahalının Ağbulaq kəndində dünyaya gəlmişdir. Azərbaycan Dövlət Universitetini bitirib,
Azərbaycan Dövlət Universitetini bitirdikdən sonra Eldar müəllim yenidən Göyçəyə, Ağbulağa qayıtdı öz doğma kəndinə. Öz doğma kəndində kənd sovetinin sədri, sonradan isə Krasnoselski köhnə adı Çəmbərkənd olan rayonda Dostluq qəzetində şöbə müdürü vəzifəsində, redaktorun müavini vəzifəsində Eldar müəllim çalışdı. Ümumiyyətlə Göyçədən Eldar müəllim tək orada yox, bir neçə məsul vəzifələrdə çalışmışdı. Ta ki 1988-ci ilə qədər Eldar müəllim məsul vəzifələrdə çalışdı. 1988-ci ildə Qərbi Azərbaycandan erməni işğalçıları qədim Oğuz torpaqlarından, Türk torpaqlarından Azəri türklərini silah gücünə çıxaran zaman Eldar müəllim də buna məruz qalaraq öz doğma torpağından, elindən, obasından, dağından, daşından ayrılaraq Bakıya gəldi. Eldar müəllim Bakıya gələndən sonra Mərkəz Statistika İdarəsində baş ixtisasçı kimi çalışmış, oradan sonra Qaçqınlar Cəmiyyətində İdeologiya Şöbəsinin şöbə müdürü çalışaraq, həmin Eldar müəllim çalışa-çalışa eyni zamanda Göyçə qəzetini də təsisçi və redaktoru olaraq çapdan çıxartdırmışdır. Bəli, Eldar müəllimin 50-dən çox kitabı işığızı görmüşdü. Onlardan 4-ü böyük romanlar, 20-dən çoxu şeirlər kitabı və qalanları isə publisistik əsərlərdir. Əsas bizim bugünkü verilişimizdə biz Eldar müəllimin ruhunu şad eləmək üçün onun tarixi romanlarını çalışırıq ki, izləyicilərə tanıtdıraq. Bütün də 4 əsərin 4-ündə də romanın 4-ündə də Eldar müəllim erməni işğalçılarının zaman zaman insanlarımızın başına gətirdiyi müsibətlərdən söhbət açılır. Mən həmən bu yerdə istəyirəm ki, sözümü Müzahim bəyə verim, sualımı. Burada Müzahim bəy, Göyçənin qısası qalır. Nəyə görə mən ilk öncə sizdən başladım? Bu kitabda sizin kəndin igidlərindən, qəhrəmanlarından söhbət açılır Toğulcadan. Topar Oruçdu, Cığal Həsəndi, yəni romanı oxuduqca bu qədər dərinliyinə gedirsən ki, bizim evdə bu kitabın üstündə yoldaşımla müsahibə mübahisə düşdü, aparırdı işə, gətirdi. Mən axırda gəldim Eldar müəllimə, dedim Eldar müəllim, kitabın üstündə dava gedir, yenidən öz imzasıyla təzədən Əli bəyə kitab yazdı. İndi isə mən sizə bu sualla başlayıram ki, Göyçənin qısası qalır. Bu hardan götürülübdür və nəyə görə bu ad verildi? Göyçənin qısası qalır. Çox sağ olun, Sara xanım, minnətdaram. Orada da bugün gözəl bir gün keçirdik. Elimizin Türk dünyasının çox dəyərli oğlu, sevimli şairimiz Eldar İsmailin bugün aramızda olmaq üçün onu bir daha anırıq, yad edirik. Allah Eldar İsmailə rəhmət etsin, qəbri nurla olsun. Eldar İsmailin şeirlər kitabı ilə yanaşı bir çox tarixi romanlar da var. O tarixi romanlardan biri də Göyçənin qısası qalır tarixi romandır. Eldar müəllim bu tarixi romanı yazmaqla bütün Qərbi Azərbaycanda yaşayan Azəri türklərinin dədə-baba torpaqlarından qovulması, erməni daşnaqlarının onlara qarşı apardığı bu ölüm-dirim mübarizəsindən bəhs edir. Belə ki, erməni daşnaqları silahlanaraq orada yaşayan Azəri türklərin torpaqlarını zorla da olsa ələ keçirməyə çalışırlar. Onlar tez-tez toplantı keçirirlər. Bu toplantıda daşnaqların üzdə olanları iştirak edir. Və onlar belə bir məqama gəlir ki, biz böyük Ermənistan qurmalıyıq. Bununla bütün xristiyan devlətləri bizim arxamızda durur. Əvvəla biz dünyaya özümüzü yazıq, zavallı erməni kimi təqdim eləməliyik və öldürdüyümüz Azəri türklərinin hamısını erməni kimi dünyaya çatdırmalı ki, baxın görün, türklər bizi necə qırır, bizə nə zulüm verir, ona görə biz bunları buradan qovmalıyıq. Belə də bu işi davam elətdirirlər və əvvəlcədən də planlaşdırır, görürlər ki, Azəri türkləri öz torpaqlarını çox asanlıqla vermək istəmir. Elin obanın qeyrətli oğlanları erməni daşnaqlarına qarşı birləşib vuruşurlar. Onlardan biri də Toğulca kəndində yaşayan Toğulca kəndi Cəmbərəyin ən böyük kəndlərindən biri olub, Cığal Həsən Topal orucu olub. Və ermənilər planlaşırlar ki, daşnaqlar biz əvvəlcədən bunları aradan götürməliyik. Biz bunları aradan götürməsək, elə də başqa kəndləri aradan götürməsək, biz o torpaqları ala bilmərik. Bu mümkünlə onlar hətta çalışır ki, bu iki
gəncin arasında bu iki tayfanın arasında büyük ixtişaşlar törətsinlər, bir-birinə salsınlar. Bir təqribən də belə olur, bunların deməli Hüseynlilər tayfasından topal olsun, İbrahim adlı cavan, biz də Hüseynlilər tayfasından Hüseyn adı. Əkin vaxtı, yaz vaxtı aralarında iki söz söhbət olur və hətta bu söz söhbətdən bir-birinə güllə də atılır. Düzdür, bu güllədən bunların heç biri zərər çəkmir. Arada bir balaca da olsa bu böyük tayfa, bu iki tayfaların arasında sərinlik yaranır. Bu sərinlikdən istifadə edən ermənilər başlayır söz söhbət yaymağa. Qəssən ki, güya ki topal oruç, Hüseynlilərdən topal oruç. Cığal Həsəni vuracaq, Cığal Həsən topal orucu vuracaq. Yəni bu hadisəni qızışdırmağa çalışırlar. Məsələn, romanda bir yerdə var ki, Cığal Həsən ermənilərdən görov götürürlər. Göyçənin obisizindən, Lotka ilə... Hə, o da var, onu da deyəcəm. Hə, onu da deyəcəm. Elə biraz, əsas mən bu roman çox deyidi. Əsas hissələrinə toxunacaq. Deməli, bu xişaşdan sonra ermənilər bu fürsətdən istifadə edir. Köyünə baş gəlin erməniləri. Arzumanın iştirakı ilə 80 nəfər, 80 nəfər silahlı götürüb, gecə ilə Toğulca kəndi bir məhəlləni əhatiyə götürürlər. Arzuman çıxır Topal Orucun evinin üstünə, bacadan ona səslənir, deyir, Oruc, artıq siz təslim olmalısınız. Əgər olmasanız, bütün bu sənlərin arvadını, uşağın hamısı evdə yandıracaq, məhv edəcək. Ən böyük nəsildir, Bunu məhv edəcək bu nəsildir, bu kökü biz məhv edəcək. Bu söz gedir, gecə də olsa kətdə Cığal Həsənə çatır. Cığal Həsən oğlanlarını çağırır, başlayır bu məsələni müzakirə eləməyə. Oğlundan soruşur ki, hansı ki bu Hüseyn mübahisə eləmişdi Topal Orucularla. Deyir ki, oğlu biz nə iş görməliyik? Deyir, elə bizim düşmənimizdə yaxşı olub ki, bu ermənilərin əlindən öz cəzalarını alsınlar. Topal Oruc deyir, bərk əsəbəşir, deyir, mən başa düşmürəm ki, siz mənim oğlumsunuz mu? Ondan sonra Əli çağırır. Deyir, Əli biz nə iş görməliyik? Deyir, ata, bugün onları məhv edəcəklər. Səhər də bizi. Cığal Həsən Əlinin alnından öpür. Deyir, oğlu, indi biz Ocaq dağında, Ocaq dağı Toğulcada ən hündür dağ idi. Hüseynlilərin də doğrudan da evləri onun ətəyində. Biz Ocaq dağına çıxmalıyıq. Oradan hər şey aydın görünür. Çıxırlar Ocaq dağına, mövqə seçirlər özlərinə. Artıq arzuman deyir ki, Topal Oruc, mən axırıncı sizə dəvəsi xəbərdar qeydəm, artıq sizin çıxış yolunuz yoxdur, çıxın, yoxsa evə od vururam. Bu zaman Topal Oruc deyir ki, oğul, biz birinci arzumanı vurmalıyıq. Əli deyir ki, ata, mən vuracam. Deyir, oğul, bir güllüyə vurmalıyıq. Bəlkə vura bilməni. Deyir, ata, sən də hazır dur. Əgər bir mənim gülləmə arzuman yıxılmasa, ikinci güllü sən hazır. Doğrudan da Əli təhdid çəkən kimi arzuman alnından vurur, arzuman yıxılır. Bu zaman yenə başlar ateş açmağa, ermənilər nasıl böyük şaşlar çür, qaçmaz çalışırlar. Bu şeydə 21 də erməni ölür, qalanı qaçır, canını qutarır. Bundan sonra əsas şaşlar Kəvər tərəfdə. Dənizin o tərəfində, oradan bir nəfər eşlik Toğulcada belə iki doğulanlar var. Onun 16-dan çox arvadının uşağını bütün evdənə var, hamısını öldürmüşlər, özü sağ qalmışdır. Bu fikirləşir ki, bu məsələ mən geyib Cığal Həsənə çatdırıb alıyam. Balıq tutan balıqçıların biri bununla tanışıymış, buna yaxınlaşır. Deyir, mənim Ağbulaqda bacım yaşayır. Mən Ağbulağa getməliyəm, ondan işim var. Mən oradan qaydanda sizə iki dənə qalça verəcəm. Balıqçılar da bunu gəmi ilə adladır bu tərəfə. Bu birbaşa gəlir Cığal Həsənə, tapır. Həsənlə söhbət edir, Həsən bu işə çox əsəbləşir. Ancaq görməyə bir iş yox idi, əlacı yox idi. Deyir, və siz necə gəldiniz? Deyir, balıq tutan balıqçıların gəmisi məni keçir. Deyir, onlar neçə nəfərdir? Deyir, 6 nəfər. Və hardadır? Deyir, Ağbulağın altında gözləyirlər. Deyir, biz fürsəti qaçırmamalıyıq. Və göstəriş verir, həmin ermənilər tuturur, Toğulcuya gəlir. Tutub Toğulcuya gələndə bunlara çox suallar verir. Ermənilər də yenə öz bicliklərindən istifadə edir. Axırda deyir ki, sizin ikinizi buraxacam, göndərəcəm oraya. Gedin orada, siz o daşlıqları deyin, bu bizim milləti qırmasınlar. Yoxsa sizi burada gülləyəcəyik. Bu roman o qədər yəni... Genişdir. Genişdir, bəli, genişdir. Başladısa, mən özüm də deyirəm də, yəni oxuyandır, birbaşa istəyirsən
Belki de biz o yerler daha insanlar tanıdığımıza göre de olmadı. Ama evet. Bizim yakın insanlar da götürüp okuyandan sonra dediler ki, yani çok insanı özüne cəlb eləyir. Sizce bu kitap hakkında, bu roman hakkında bir film çekilebilir mi? Yani çekilebilir. Bu roman hakkında güzel bir film çekilebilir. Çünkü orada bir göçeden yok. Tüm Qərb Azərbaycan her bir yerinden ders edilir. Doğrudan da orada olmuş hadiselerdir hamısı. Tüm insanların adı olduğu kimi yazılıp kimler ne iş görüp ne kadar insanlar ölüp erime taşlıklar ne hadiseler söyledi. Yani Müzəmmər, incimirsiz sizsə də burada saxlayaq, hamısını oxucuyu danışmayaq romanın. Çünki Eldar müəllimin yenə də qatılacaqsınız, çünki tarixi romanları çoxdur. Mən istəyirəm ki, Arif müəllim siz, yəni çiyin-çiyinə çalışmışsınız Eldar müəllimin kitablarını, mən bəyə öncə də qeyd elədim ki, redaktor olmuşsunuz, bədii redaktor olmuşsunuz. Səttaroğlu romanı haqqında. Səttaroğlu romanı Musanın Qazaxıstan çöllərində, sürgündə başına gətirilən müsibətlərdən. O da bir tarixi romandır, çox oxuduqca oxumaq istəyirsən. Onun zindana atılmış ailəsi haqqında müsbət, onun başına, ailəsinin başına gətirilən müsibətlər orada qeyd olunur ki, bəşəriyyətə eləyən bir xəyanət idi. Eldar müəllim özü yazır ki, mən deyir Səttaroğlu romanını yazanda yana-yana deyir, sızlaya-sızlaya, yaşaya-yaşaya yazmışam bu romanı. Mən istəyərdim ki, siz də Səttaroğlu romanı haqqında Eldar müəllimin. Yəni bu dörd romanın dördünü də əziz izləyicilər, mən oxumuşam. Hər birinə öz xəyalımda mən bir kino çəkmişəm. Təəssüflər olsun ki, mən onun gücündə deyiləm. Amma çox istəyərəm ki, bizim mədəniyyət sahəsində çalışan bizim dəyərli insanlar, mədəniyyət naziri bu maraqlansınlar, imkan varsa eləsinlər. Bunu Eldar müəllim bizlər üçün bir xəzinədir qoydu getdi. Buyurun. Çok sağ olun Sarı Hanım. Ben de ilk növbədə Türk dünyasının büyük yazarı Eldar İsmail'in xatirə işinə toplaşan qələm dostlarımı ve hürmetli tamaşaçıları salamlayıram. Eldar İsmail yaradıcılığına, Eldar İsmail şəxsiyyətinə diqqət ayırdığına görə ITV'nin yaradıcı heyətinə öz təşəkkürümü bildirirəm. Düşünürəm ki, tarixin müxtəlif dönemlerinde xalqın milli mənəvi dəyərlərin inkişafında müstəsna xidmətləri olan şəxsiyyətlərin gənc nəslə tanıdılması olduqca önəmlidir. Əslində, Eldar İsmailin xüsusi təqdimata ehtiyacı yoxdur, geniş oxucu kütləsinə malikdir və hər bir bizə məlumdur ki, Eldar İsmailin yaradıcılığın əsas istiqaməti poeziyadır. Ədəbiyyata şiirlə gəlib, yaradıcılığın şiirlə davam elətdirib, amma yaradıcılığının bəlli bir dönəmində konkret deysək, yaradıcılığın yetkinlik çağında nəsrə müraciət eləyib və xüsusilə də yazıcıdan peşəkarlıq tələb eləyən tarixi roman janrında qələmin sınıyıb və böyük uğurlar qazandı. Bayaq qeyd elədiyiniz kimi, Eldar İsmailin 4 iri həcmli tarixi romanı var. Hüseyin İsmaillə birlikdə Göyçənin Qisası Qalır romanı Müzahim bəy haqqında məlumat verdi. Zülmətdə parlayan qılınc, Brigidin ömrü və Səttaroğlu romanı. Və mən siz də dediyiniz kimi Səttaroğlu romanı üzərində xüsusi dayanmaq istəyirəm. Ona görə ki, əslində Eldar İsmailin poeziyası haqqında kifayət qədər deyilib, yazılıb, televiziya verilişləri çəkilib. Amma nəsr sahəsi nisbətən az araşdırılan sahədir. Səttaroğlu romanında demək olar ki, erməni faşistlərinin xalqımızın başına gətirdiyi müsibətlərdən bəhs olunur. Qədim Türk torpaqları olan indiki Ermənistan ərazisində ermənilərin işğalçılıq müharibələri, Azərbaycan türklərinin mənəvi və fiziki soyqırımı, burada kənardan gətirən ermənilərin yerləşdirilməsi tarixi faktlarla, zəngin faktlarla və bədii boyalarla göstərilir. Əsərin baş qəhrəmanı Səttaroğlu Musadır və Səttaroğlu Musa ilə yanaşı, deməli, obrazlar o deyək ki sisteminə daxildir. Tarixi şəxsiyyətlər Kərbəla İsmail, Qəmlo, Abbas Qulu bəy, Aşıq Xudayar, Məhərrəm, Eyyub ağa və digərlərinin də adlarını saymaq olar. Bir məqama toxunum ki, tarixi romanlarda iki prinsip əsas götürülür.
tarixilik, bir də bədiilik. Amma Səttaroğlu romanına iki prinsip əlavə olunur. Folklor, bir də demək olar ki, publisistika. Romanın özünə məxsusluğunu səciyyələndirən deməli əsas cəhətlərdən biri də folklor qatının mövcudluğudur. Əsərdə folklor qatı özünü bir tərəfdən yazısının, müəllifin deməli nəsr təfəkkürünün tipologiyasında, digər tərəfdən isə təsvir olunan regionun etnografiyasının təsvirini də özünü göstərir. Bu əsərdə bir də diqqət çəkən məqam, deməli, dastan etnos elementlərindən ustalıqla istifadə olunmasıdır. Yəni, dastan etnos elementləri deyəndə biz nəyə nəzərdə tuturuq? Burada sujet, deməli, obraza tabi olur. Obraz sujetə yox, sujet obraza tabi olur. Və dastanlarımızda, xalq dastanlarında milli o qəhrəmanların, deməli, uşaqlıq, yeniyetməlik dövrünün təsviri Səttaroğlu romanında da eyni xüsusiyyətlərə malikdir. Və burada tarixi şəxsiyyətlərin dili ilə, o müəllifin dili ilə demək olar ki, faktlara, geniş faktlara toxunulur və bu publisistika hissəsini, publisistika prinsipini bura daxil etmək olar. Məsələn, burada erməni məkrini göstərən çox ciddi faktlara toxunulur. Və onu da qeyd edeyim ki, bu əsəri yazmamışdan öncə Eldar İsmail çox tarixi faktlara deməli müraciət eləmiş, arxivlərə müraciət eləmiş, yüzə qədər vedilinin qonağı olmuş, o dövrün deməli yaşlı kişiləri ilə, ağbıçək nənələri ilə söhbətlər aparmış, ziyallarla görüşmüş və hətta o obrazını yaratdığı qəhrəmanların nəvənətçiləri ilə, onların övladları ilə söhbətlər aparmışdı və dönə onlara müraciət eləmişdi. Yəni burada məlumatlıq, informasiya yükü də çoxdur və zərur arıb axtarı, bəli, onlarla deməli o dəqiqləşdirir bütün faktları. Burada məlumatlıq xüsusilə diqqət çəkir, yəni zəruri məlumatdan söhbət gedir, informasiya yükündən söhbət gedir. Məlum olur ki, Ermənistanların, o faşistlərin, məkirli ermənilərin böyük Ermənistan yaratmaq ideyası 1547-ci ildə ilk dəfə üzə çıxır və o dövrdə Katolikos Stepan Salmaslı katolikosların yığıncağını kesir və orada böyük Ermənistan yaratmaq ideyası irəli sürülür. Bu ideya dəstəklənir və böyük dövlətlərə təqdim olunur. Amma o dövrdə Ermənistanın ərazisi və dövləti olmadığına görə qəbul olunmur. Amma onlar bu məhkirli niyyətlərindən əl çəkmirlər. 100 illər boyu o ideyanı təkrarlayırlar. Və 1666-cı ildə təkrar katolikosların yığıncağı kesilir, bu dəfə də dəstəklənir və bu dəfə də Avropa dövlətlərindən müraciət olunur, amma o müraciət qəbul olunmur. Və nə Piotr o ideyanı dəstəkləyir və çox təəssüf edirəm ki, bu gün də Piotrun varisləri ermənilərə bəzən gizli, bəzən də aşkar şəkildə dəstək göstərirlər, onların məkirli niyyətlərinin həyata keçirilməsində yardımcı olurlar. Bir məqamı xüsusilə qeyd edeyim ki, bu əsəri səciyyələndirən əsas xüsusiyyətlərdən biri də onun müasirliyidir. Yəni, günümüzlə, müasir dövrlə səsləşməsidir. Eldar İsmail bir yaradıcılığında bu əsərdə qarşısına əsas məqsəd qoyub ki, erməni xislətini gənc nəslə tanıtsın. Yəni, o Səttaroğlunun dilindən də, o ölüm ayağında vəsiyyət edir ki, siz yadınıza saxlayın ki, sizin erməni kimi namərd bir qonşunuz var. Yəni, heç kəsə güzəşt etməyən, yeri gəlində yalan danışan və ermənilərə inanmaq heç sürə mümkün deyil, olmamalıdır. Və bəzən o romanda bizim özümüzün o mənfi cəhətlərimizi də bir tənqidi münasibət bildirir. Tənqidi münasibət deyəndə nəyə? Yəni, ürək yumşaqlığımıza, erməni məkrinə inanmağımıza, bəzən o təkrarlanan, nə qədər erməni xislətini təkrarlayırsa, biz bəzən onlara yenə güzəşt edə bilirik, bağışlaya bilirik və o qətiyyətlə bu bağışlanmazlığını bizə tövsiyə edir. Kəsləsində xüsusilə bunu aşılayır. Bayaqları bir fikrə toxundunuz və mən bunu fikri bir də qüvvətləndirmək istəyirəm ki, Eldar İsmailin Səttaroğlu romanı hazır bir senaridir. Çox gözəl bir tarix filmin hazır senarisidir və mən rejissorlarım da, senaristlərin də diqqətini məsələyə çəkmək istəyirəm və Eldar İsmailin
verdiği mesaj, gənc nəsilə bizlərə verdiği mesaj ermənilər tanımağımızdır. Ermənilərə heç vaxt güzəşt etməməyizdir və bu əsərdə də öz deməli əksini tapıb. Bir məqama toxunum ki, burada hadisələr Vedbasar mahalında əsasən cəryan edir. Vedbasar mahalının ətrafında olan Zəngəzurdan, İravandan da bu hadisələrin gedişində qüvvələr iştirak edir və böyük bir dəstə, böyük bir ordu, hələ o Abbasqulu ağanın dövrdə yaranan qırmızı tabi, özünün müdafiə dəstələri ermənilərə qarşı çox belə qətiyyətlə mübarizə aparırlar və yeri gəldiyində onları məğlub etməyi də bacarırlar. Məsələn, Dəhnəz kəndində o çox böyük bir faciə baş verir və bir gündə 115 nəfər qətlə yetirirlər bir kənddən və əsərin qəhrəmanı Səhətdar oğlu Musanın 36 ailə üzvünü, yaxınlarını qətlə yetirirlər. Amma bundan sonra o qisas deməli alınır və elə həmin ərəfədə bütün köməyə gələn dəstələr, bayaqları adlarını çəkdiyim Məhərrəm, Qəmlo, Kərbəla İsmail, Abbasqulu bəy və bütün bu dəstələr köməyə gəlirlər və onun qisasını alırlar. Və həmin günü deməli 47 erməni girov götürülür həmin ərəfədə. Ermənilər tamamilə məhv edilir və 47 erməni girov götürülür və həmin girovları o bilirlər ki, Səhətdaroğlu Musanın itkisi çoxdur, bir ailənin itkisi çoxdur və ona deyirlər ki, qisasın ürəyini soyutmaq üçün bunları verirəm ki, onların başını kəs. Deyir ki, biz erməni deyilik, biz erməni deyilik. Nə qədər olsa da o mərdi mərdana, o 47-sinin də elə qətlə getirir, yəni mərdana qətlə getirir. Nə deyim, Eldar İsmail çox böyük yazıcıdır, çox böyük şairdir və Türk dünyasını tanımış simasıdır. Yeri gəlmişkən elə bir məqama da toxunun. Biz bəzən Eldar İsmail Qərbi Azərbaycanın, Göyçənin şairi, yazısı kimi təqdim eləyirik. Bu əslində doğrudur, səhv yanaşma deyil. Yəni, Eldar İsmail Göyçə mühitinin yetirməsidir. Bunu biz hər dəfə təkrar eləməliyik. Amma Eldar İsmail bütövlükdə Türk dünyasının, o taylı, bu taylı Azərbaycanın, bütöv Azərbaycanın böyük yazısıdır. Və mənə elə gəlir ki, Eldar İsmail məhz bu kontekstdə təqdim etmək daha doğru olardı. Eldar İsmailin ruhu şad olsun, çox xoşdur ki, bu günləri Eldar İsmail daim xatırlanır və həmişə xatırlanacaq və hesab edirəm ki, Eldar İsmail heç vaxt unudulacaq bir şəxs deyil və neçə ki, Eldar sevərlər var, neçə ki, Eldar İsmail yaradıcılığının biliciləri var, oxucuları var, daim yaşayacaqdır, bir daha ruhu şad olsun. Eldar İsmail yaradıcılığına böyük önəm verən insanların hər birinə də elə burada olanları olmaqla da burada iştirak edə bilməyənlərin hər birinə də bir daha təşəkkür edirəm. Çox sağ olun. İştirak eləmək istəyənlər çox idi. Təbii ki, bu dünyanı öz qoynunu alan xəstəliklə əlaqədar çox insanlar bura biz gətirə bilmədik. Və mən istəyirəm ki, Arif müəllim, tarixi romanlardan sonra mən Eldar müəllimin o verilmiş ödüllərini burada izləyicilərimiz üçün çatdırım. Sonra Zöhrə xanım danışacaqdır. Deməli, Eldar müəllimin mükafatlarını əziz izləyicilər aldığı ödülləri çalışıram ki, nəzərinizə, sizin fikrinizə, xəyalınıza çatdırım ki, zəhmətinin dəyəri az da olsa verilibdir. Deməli, Eldar müəllimin iki kitabı Ərzurum Universitetində Anadolu türkçəsinə işlənib, orta məktəblilər üçün dərslik kimi hazırlanmışdır. Eldar İsmail 12 Mart 2007-ci ildə Türk Dünyası Araşdırmalar Beynəlxalq Akademiyası tərəfindən Türk ədəbiyyatının inkişafında xidmətlərinə görə Türk ədəbiyyatına xidmət mükafatına layiq görülmüşdür. 14 avqust 2009-cu ildə Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurası və Mahmud Kaşqari adına Beynəlxalq Fond tərəfindən Soyqırım və Erməni Təcavüzü müsabiqəsinin xüsusi mükafatı ilə təltif olunub. Ədəbiyyat qarşısında böyük xidmətlərinə görə Birləşmiş Millətlərin Təltiflər Şurasının Moskvadakı nümayəndələri tərəfindən 2011-ci ildə Şöhrət Ordeni ilə mükafatlandırılmışdır. Bundan əlavə də Eldar müəllimin sonuncu dəfə Türkiyədə, Müzahim müəllim onu siz yaxşı bilirsiniz, ödül alıbdır.
mən onu dəqiqləşdirə bilmədim deyin, burada deyə bilmirəm. Zöhrə xanım, siz əgər biriniz bilirsə, çıxışlarınızla deyərsiniz. Hə, o ödülü siz deyin. Hə, Eldar müəllimlə biz İstanbul səfərimiz oldu. O səfərdə Eldar müəllimi Türk Dünyası Yazıçılar Birliyinin üzvü qəbul elədilər, Eldar müəllimi. Ən azından sağlığında onu gördü. Sağlığında gördü İstanbul'da, bəli. Çox sağ olun, Zöhrə xanım, söz verək. Zöhrə xanım, siz buyurun. Zöhrə xanım, sizə sualım. Bilmirəm, haradan başlayayım, harada bitim. Çünki sizi o qədər Eldar müəllimə böyük hörmətlə yanaşmışsınız ki, onun əsərlərinə, şiirlərinə və özünüzün də çox gözəl qələminiz var, şiirlərinizi paylaşırsınız həqiqətən oxuyanda. Qürurlanıram ki, belə bir azarını Baycanımızın Ziyalı xanımını mən də tanıdım Eldar müəllim sayəsində. Sadəcə mən indi sualımı Haqqa dayaq olmaq üçün birləşək. Bu kitabdan başlamaq istəyirəm. Bu kitabın çapdan çıxması üçün yaranması hansı zərurətdən yarandı? Siz... Mən çox təşəkkür edirəm Sarı xanım. Haqqa dayaq olmaq üçün birləşək kitabının yaranma zərurəti belə idi ki, Tovuz rayonunun Ermənistanla sərhəd kəndlərində erməni daşnaqları, erməni terroristləri orada yenə Azərbaycan kəndlərinə hücum eləmişdilər. Bu zaman Azərbaycan ordusunun narahatlığını hiss eləyən Türkiyə Cumhuriyyətinin demək, Türkiyə Cumhuriyyətinin ordusu da bizə qardaşlıq köməyini əsirgəməmək üçün Azərbaycanda təlim məşq sınaq məşqləri keçirirdilər. Biz o zaman Eldar müəllimin təşkilatçılığıyla ziyalılar, 35 nəfər ziyalı, alim, müəllim, şair birləşdilər ki, qəhrəman Türk ordusunun Azərbaycanda keçirilən təlim məşq münasibətindən hazırlanıb. Bu kitabın hazırlanmasında bir neçə şairlər, yazarlar, Türk dünyasının şairləri iştirak ediblər. Rəhmətli Eldar müəllim bu kitabın tərtib olunmasına çox əmək sərf edib. Kitabın tərtibçilərindən Müzahim müəllim, Təvəkkül müəllim, redaktoru bizim çox hörmətli Qabil müəllim olub. Bu kitabda demək, şairlər, toplanan şairlər bu kitabı yazan şairlər, kitabın tərtib olunmasına köməklik eləyən şairlərdən Ruxarə xanım da burada olub, Gündüz bəy olub və Türk dünyasından Yahya Azəroğlu, sonra Ayaz Erdem, Gülay Sormakeç və başqaları bu kitabın ərsəyə gəlməsini hazırlanmasında Eldar müəllimə yardımcı oldular. Eldar müəllim bu kitabı böyük zəhmətlə hazırlayıb və burada özünün qeyd elədiyi Haqqa dayaq olmaq üçün birləşək şeirini yazmışdır. Mən istəyərdim ki, o şeiri də sizin diqqətinizə çatdırım. Türkün eşqi zirvələrdən yuxarı, sevdən güclü hər qüruru axarı, Altaylardan Anadolu baxarı, böyük yollar salmaq üçün birləşək. Dərdi cana yetirməyə çəkənlər, cəhd eləyib kiritməyə çəkənlər, artıb bizi əritməyə çəkənlər, türklüyündə qalmaq üçün birləşək. Bulud yoxsa şimşək çaxmaz deyiblər, gecə yarı günəş yaxmaz deyiblər, bir tək əlin səsi çıxmaz deyiblər, bir-birimizə dayaq üçün birləşək. Həyat xoşdur bu böyük hünər naminə, qeyrət coşar qəlbdə təpər naminə, xoş gələcək al səhərlər naminə, zəfər himni çalmaq üçün birləşək. İzini qoy torpağında, daşında, eniş durur, yoxuş durur qarşında, bir süfrənin ətrafında, başında, qorqut çatan ocaq üçün birləşək. Pərsək varsa, tərəzi yox, nizan yox, haqq deyəndə haqq işini yazan yox, ədaləti tapdayan çox, pozan çox, haqqa dayaq olmaq üçün birləşək. Halal yoxsa mayasının içində, qaranlıq var ziyasının içində, insafsızlıq dünyasının içində, həqiqəti bulmaq üçün birləşək. İstəsək ki, biz son qoyaq əncələ,
Gerek sözle əməlimiz təncələ, qardaş kimi gəlin verək əl-ələ, sülh bayrağı almaq üçün birləşək. Biz olmuşuq əli əldən üzülən, qərib dərdi sinəsinə düzülən, yaman sözlə, bəd nəzərlə süzülən, vətən üçün, torpaq üçün birləşək. Yaşamışıq həqiqətin eşqinə, birlik quraq cəsarətin eşqinə, yenilməyən bir millətin eşqinə, ay ulduzlu bayraq üçün birləşək. Allah Eldar müəllimə rəhmət eləsin, ruhu şad olsun. Bu kitab onun 50 kitabını, 50 əsərinə, böyük tarixi romanlarına əlavə olaraq millət üçün, xalq üçün, xalqın gələcəyi üçün hazırlanmış bu kitab idi. Bu kitabdan sonra şükür Allaha 44 günlük müharibədə bizim qəhrəman ordumuz, Türk xalqının, Türk ordusunun, qəhrəman Türk ordusunun mənəvi dəstəyindən qələbə çaldıq, zəfər çaldıq. Zəfər bayrağı indi Şuşada dalğalanır, Kəlbəcərdə dalğalanır, Laçında dalğalanır. Şükürlər olsun ki, Eldar müəllim o günü gördü. Bəli, o zəfər gününü bizimlə birlikdə qeyd elədi. Ruhu şad olsun. Eldar müəllim əbədi yaşar şairdi, əbədi yaşar nasirdi. Onun adı həmişə xatirələrdə yaşayacaqdır. Ruhu şad olsun. Çox təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Eldar müəllim şiirlərindəki yeni düşüncələrlə, orijinal üslubla tez bir zamanda böyük oxucu kütləsi qazandı. Tanındı, sevildi və ürəklərə yol tapdı. Mən də eyni zamanda söz saldığınız qələbəmizdən çox şadam ki, Eldar müəllim, məhz Eldar müəllim Şuşanın alınmağını gördü. O qələbəni gördü. Yeri gəlmişkən də Azərbaycanın Ali Baş Komandanı və onun müzəffər ordusunu bu qələbə münasibətilə buradan biz də salamlayırıq. Çox sağ olmuzu deyirik və bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirik. Anaları qarşısında baş əyirəm. Növbəti sözü Qabil müəllim, zalımı mən sizə ünvanlayıram. Eldar müəllimin bütün nəsr əsərləri Qərbi Azərbaycan mövzusuna həsr olunur. Əsrlikdə qalan, qaranlıq tarixə işıq salan o əsərlər bu barədə böyük bir oxucu kütləsi qazandı. Bu barədə siz nə deyə bilərsiniz? Hansı səbəbdən Eldar müəllim oxucuya onu müxtələşmiş bir şair, yazar olduğu üçün çatdırdı, yoxsa o dərdləri yaşadığı üçün çatdırıbdı? Eldar müəllim haqqında danışmaq çətindir, ona görə çətindir ki, həm də Eldar müəllimlə uzun müddət bir yerdə çalışmışıq çiyinçi ilə. Eldar müəllim düzdür, burada haqqında danışdı, kifayət qədər söhbətlər oldu. Eldar müəllim deyirsiniz ki, bu Qərbi Azərbaycanda yaşadığı üçün mü bunu yazdı, yoxsa o ağrı ilə, o acı ilə yaşadığı üçün mü yazdı? Mən belə hesab edirəm. Düzdür, Eldar müəllim Qərbi Azərbaycanda Göyçə mahallında doğuldu, amma o Qərbi Azərbaycanla əlavə Göyçəni sevməklə yanaşı, Zəngibasarı sevməklə yanaşı, Ağbabanı, Dərə çiçəyi sevməklə yanaşı, eyni zamanda o bütün Azərbaycanı sevirdi, Turan sevdalısı idi. Eldar müəllim də çox gözəl qeyd elədi ki, bəli, Eldar müəllimə bir aspektdə, yəni Göyçə şairi, yazısı kimi qeyd eləmək yox, elə böyük Türk dünyasının şairi, yazarı kimi qeyd eləmək lazımdır. Onun bütün əsərlərinə baxanda görürsən ki, o paraparça olmuş torpaqlardır, o torpaqların tarixidir, onun dərdidir, səridir. Eldar müəllim sanki qəlbindən keçir, o ağrı onu sızıldadır və o şeirə, nəsrə, nəzmə köçürülür və oxucuya çatdırılır. Eldar müəllim ümumiyyətlə Qərbi Azərbaycan məsələsinə çox həssas yanaşırdı. Elə o bir ara biz Qərbi Azərbaycanla bağlı bir ictimai birlikdə yaratdıq. Eldar müəllim ümumiyyət sədir də oldu, düzdür, sağlam imkan vermirdi deyə o tam şəkildə bu işlərə qarışa bilmirdi. Sonradan elə bir sanki bizlərə bir gəncliyə ərmağan elədi o Qərbi Azərbaycan İctimai Birliyini. Onun fikirləri də, sözləri də bizim birliyimizin bir necə deyərlər, əsasına çevrildi. Bizim elə bir şüarımız oldu. Qərbi Azərbaycan məsələsinə, ümumiyyətlə Ermənistan məsələsini Eldar müəllim qəbul edə bilmirdi. Çünki həmişə də bizlərlə söhbət edəndə deyirdi ki, siz erməniləri məni qədər yaxşı tanıya bilməzsiniz. Doğrudan da elə idi. Mən oradan gəncliyimdə, 16 yaşında çıxmışam, amma
Yıldar müəllim uzun müddət onlarla həm bir yerdə işləmişdi, o iclaslarda olmuşdu, ermənilərin orada türklərə qarşı, yerli əhaliyə qarşı necə münasibət bəslədiyini Yıldar müəllim yaxşı görürdü, onların fikirlərini gözəl dərk edirdi və yaxşı analiz edirdi və onların məkirlərini, onların necə saxtakarlıqlara əl atdığını çox yaxşı bilirdi. Buna görə də həmişə söhbət edəndə həm söhbətlərlə deyirdi ki, siz erməniləri çalışın, yaxşı tanıyın ki, onlara qarşı da lazımlı mübarizəni apara biləsiniz. Və əsərlərində həmişə ona toxunurdu. Çünki o kənar yerlərdən köçürülüb gətirilmiş zorla və orada bizim dədə-baba torpaqlarımızda məskunlaşdırılmış erməni çalışırdılar ki, indi aydın məsələdir orada qohum ola bilməzdilər. Yəni Kirvəli məsələsinə girirdilər və Kirvəli məsələsi aydın məsələdir ki, bizim millət üçün çox belə necə deyirlər, bu qohum müqəddəs bir qohumluqdur. Amma neynirdilər onlar? Onlar bir baraz ayaqları yer tutandan sonra çalışırdılar, onlar elə bir çörəklər dizlərinin üzərində olurdu. Bizim millətə qarşı onlar həmişə çalışırlar təsir altında saxlasınlar, onları sıxışdırsınlar və yaxud da tutaq, sənətləşdirmə filan məsələlərində bürokratiyaya əl atırdılar. Belə son 1988-ci il dönəmində də elə Arif müəllim gözəl qeyd elədi ki, o Çar Rusiyası necə onlara köməklik eləmişdirsə, elə Sovetlər də, Sovet qoşunlarımız təsir altında, biz təsirləri altında çıxdı və burada siz də yəni xatırlayırsınız ki, o devirdə təkcə ermənilər bizə qarşı mübarizə aparmırdı Əlyanın xalqa qarşı. Bəli. Eyni zamanda orada avtomatların, avtomatın qarşısında Sovet qoşununun orada təsiri altında yerli əhalini zorla köçürdülər və deportasiya elədilər. Və onların da xeyli bir hissəsi o qarlı, soğuklu, boranlı günlərdə soyuqda, sazaqda həlak oldular. Yəni belə götürəndə çox pis vəziyyətdə yəni Azərbaycana həlak gətirdilər. Ya Eldar müəllim Ermənistan məsələsini bayaq dediyim kimi qəbul edə bilmirdi. Və elə o şiirinin birində də deyirdi ki, məndən ötürü Ermənistan yoxdur, yox. Belə bax, erməni xislətində orada çox gözəl qeyd edir. Yığcam şəkildə, konkret şəkildə qeyd edir, deyir, inanma, inanmıram şeytanların sözünə. Yəni erməni, bəli şeytan adamı, doğrudan iblisin özüdür erməni. Dünya tarixində bəlkə də belə bir xalq, ikinci belə bir xalq yoxdur ki, gəlsin o yerli əhalinin hesabına, o torpaqlar hesabına, başqasının torpağı hesabına özünə dövlət yarasın və sonra da yerli əhalini hansısa imperialist dövlətlərin köməyi ilə oradan qovsun, çıxarsın, deportasiya etsin, onu genosidə uğratsın, məhv eləsin. Yəni erməni xalqı dünyada mən belə fikirləşirəm, elə bir ikinci bir xalqa yəni təsəvvür eləmək olmaz. Qədər mən deyir, inanmıram şeytanların sözünə, bilinməyən o yaxşılıq ölübdür, yağlı dili saxla qalsın özünə, o kirvəlik, o qonşuluq ölübdür, məndən ötürü ət peyman yoxdur, yox. Budaqlarda xətainin qırıncı, telli sazın şirin dili olubdur, dik qayalar igitlərin balıncı torpaqda göyçə görü olubdur, məndən ötürü burada sevən yoxdur, yox. Torpağımız qeynə-qeynə bölünüb, sinəmizə yad gülləsi dəyibdi, bir ova var qədim qazaq yerində, babam ona kərvansara deyibdi, məndən ötürü bir icevan yoxdur, yox. Yəndər mən bu bəndini götürəndə, o kərvansara doğrudan da qədim adıdır icevanın. Sonra ermənilər gələndə, məskunlaşandan sonra başladı o torpaqlar, toponimləri, yer yudarlarını dəyişməyə. Sonra o işarə edir ki, yəni məndən ötürü bir ceyvan yoxdur, yox. Zəngəzurun saçlarına düşübsən, bu fəlakət tarixinin inadı, dərələyə silinərmi tarixdən? İrəvandır, İrəvanın ilk adı məndən ötürü bir yerəvan yoxdur, yox. Yəni İrəvan xalqını, o tarixi elə bu cümlə ilə o tariximizə yenidən qaytarır və oxucu qaytarıb gəlir, o torpaqlar Azərbaycan torpaqları olubdur, o yer yurt adları Azərbaycan adlarıdır, Türk adlarıdır, orada yaşayanlar da Türklər olubdur. Və sonraki bəndə qeyd edir ki, göncümü vaxtsız qoysam qınına, bağışlamaz torpaq məni, yer məni. Gərək yadı mən dəliyəm qanına, məndən ötürü bir düşmən var erməni, məndən ötürü başqa düşmən yoxdur, yox. Bəli, konkret olaraq, qısa olaraq qeyd edir ki, bəli, oxucu, sən öz düşməni tanıb və sənin bir dənə düşməni varsa, o da ermənidir, ondan ehtiyatlı ol, işini ehtiyatlı qoyur, mübarizəni davam elətdir və axıra qədər apar. Məndən ötürü Oğuz dilli minoba, göyçə adlı bir arzu var, dirək var, məndən ötürü Vedi basar, Ağbaba, dərə çiçək, zəngi basar, pəmbək var, məndən ötürü Ermənistan yoxdur, yox, məndən ötürü Ermənistan yoxdur, yox. Bəli, bu şeirin mən də mübarizə hissəsidir, Eldar müəllim.
O dövrdə elə tarixi araşdırmaya görürsən ki, ermənilər tarixən həmişə öz arxalarını, dayaqlarını Rusiya söyküyərək, Rus imperiyasına söyküyərək xalqımıza həmişə genosida uğradıbdılar. Amma onların qarşısında kimlər çıxırdı? Onların qarşısında yerli əhalin ya əli yalın çıxırdı belə yabayla ya da of tüfəngindən. O dövrdə nə var idi? Amma yox idi. Hər amma ermənilər kimlər arxalanırdı? Rus əsgərlərini arxalanırdı. Və gəlib orada yerli əhalinin sakinləri məhv edirdilər. Amma bununla da yenə də əhali barışmırdı. O əhali barışmırdı və qayaya qalxın bazarı aparırdı. Bax, Eldar müəllim o həmin o qaranlıq səhvələri işıqlandırıbdı. O yerdə əhalinin necə qəhrəmanlıq göstərməsini, necə mübarizə aparmasını orada qeyd edibdi. Doğrudan da bizim o qəhrəmanlar tanınmalıdır, qəhrəmanlarımız xalqa çatdırılmalıdır. Orada Cığal Həsəni, Topal Orucu, sonra Qara Əsədi, Hacnağoğlu Mustafa'nı və digər qəhrəmanlarını şəhvədim, Qaçaq Rüstəmi. Çox gözəl şəkildə və olduğu kimi xalqa çatdırır. Mən Eldar müəllimin əsərlərini, Qərbi Azərbaycan mövzusunu o bu əsərləri. Demək olar ki, hamısı sənətli faktdır. Bəli, siz gözəl qeyd edəniz ki, bu barədə film çəkmək olarmı? Yəni o 4 romanını, tarixi romanları götürüb çox seriyalı bir filmə çevirmək olar. Bəli. Yəni onda rejissorların diqqəti çəkmək. Tarixi faktlardır da. Bəli, tarixi faktlardır. Bizim üçün bir bazadır. Bəli. Bu gün də elə aktual məsələdir. Mən çox istəyərdim ki, Eldar müəllim bu yaradıcılığı diqqətə çəkilsin. Və bu barədə bir çox seriyalı bir, hardasa bir 4 seriya, 5 seriya, bəlkə 6 seriya. İndi o, yəni rejissorlar bilər, o məsələ ilə məşğul olan insanlar bilər. Özü de çok hesab edirəm ki, kısa bir zamanda o büyük tamaşaçı kütləsi kazana bilər və hətta demək olar ki, Türk dünyasına çıxarmaq olar. Eldar müəllim Türkiyədə olanda biz orada Qərbi Azərbaycan mövzusuydu. İndiki Ermənistan və Qərbi Azərbaycan mövzusu. Adlı bir tədbirlər keçirdi. Orada gəlib dinləyirdilər bizi Türkiyədə olan, İstanbulda olan şəxslər. Qarın, onu... üzr istəyirəm, Müzahim müəllim siz bir getmişdiniz, yoxsa ayrı-ayrı vaxtda? Yox, ayrı-ayrı vaxtda. Eldar müəllim ikimiz oldu orada. Yəni o sualı mən hazırlamışdım, kəndə Müzahim müəllimə verir, necə qarşılayıblar Eldar müəllim? Ayrı-ayrı vaxtlar idi, ayrı-ayrı vaxtlar idi. Yəni orada çox maraqla qarşılayıblar. Və orada sənətli film aparılmışdı, deməli, Vedibasarla bağlı. Bəli. O sənətli film gördülər, orada ağladılar, balaca uşaq vagonda qalıb, vagondan düşüb qalıb, sənətli film idi. Orada göz yaşını saxlamaq mümkün deyildi, orada çoxlar deyildi, biz bunları bilmirik. Və əlbəttə ki, Eldar müəllim bir danaqdır, biz onları Türk dünyasına çatdırmalıyıq, Türk dünyası xəbərdar olsun ki, bəli, Qərbi Azərbaycan adlı bir məkanda ermənilər bizim başımıza bir genosid gətiribdir. Biz, Türklər onları başına gətirmişdir, genosid etmişlər onları. Eldar müəllim haqqında çox danışmaq olar. Yəni, əgər növbəti suallarda olacaqsa... Çox sağ olun, təşəkkür edirəm. Eldar müəllimin hər bir sizi açıqladınız, hər bir şeirini bir fəlsəfədir. Bir ifadəsi var, deyir, gedəni çiynimdə aparıram ki, mənim də çiynimdə aparan olsun. Arif müəllim sözə baxıq. O qədər onun dərinliyinə gedirsən ki, iki sətirdə gör nə var da. Şeirlə başladınız. Mən elə şeirə ki, poeziyanın gəldik tarix əsərdən çatdıq. İstəyirəm ki, bu yerdə sözü Rüxsarə xanıma verim. Rüxsarə xanım, siz Eldar müəllimin şeirlərinə göçəli olduğunuza görə vurulmuşsunuz. Ya Türk dünyasını Eldar müəllim fəth etdiyinə görə, çoxdan Eldar müəllim ölkəmizin hüdudlarını aşıb Türk dünyasına səyahət eləyibdir. Oradan başlayardınız, şeirlərindən səsləndirərdiniz. Eldar müəllimin sənəti o qədər güclü, o qədər sehirbazdır ki. Sətirləşirik söz deməyə. Yəni o elə bil ki, hər kitabı əlinə alanda o kitab səni öz sehrinə alır. Ona görə mən Eldar müəllimin bir kitabını əgər əlimə düşürsə, onu axıra çatmayınca yerə qoymuram. Onun hər bir şeirləri dəyərlidir. Bütün şeirlərində vətən dolu, bütün şeirlərində belə millətə, xalqa yaxın. Yəni o qədər içdən səmimi yazılıb ki, bax bu göstəricilərdə onu bizi sevdirən. O baxımdan da şeirlərindən səsləndirsiniz. Gələn dostlarımın yəni onlar Eldar müəllim haqqında geniş danışdılar. Mən onun sadəcə bir şeiri haqqında bir şeirini oxumaq istəyirəm sizə. Vətən dedim, can verdim. Milli ruhum
düşüncəmi yönəltdi. Vətən dedim, millət dedim, can verdim. Bu torpağın çınqılına üz sürtdüm. Hər daşına şərəf verdim, şan verdim. Görün nə qədər dərin, nə qədər çəkici. Əhrimənlər yurt yuvamı boş qoydu. Süfrəmizə zəqqum dadan aş qoydu. Didərginlik talimə baş qoydu. Mən bu yolda ömür verdim, gün verdim. Özüm üçün dayaq seçdim dözümü. Azda çoxda itirmədim özümü. Dünya malı qapatmadı gözümü. Haram gördüm, tamahıma son verdim. Öz dilimi köhlən kimi səyirtdim. Soy adımı inadımla yeritdim. Göz nurumu kitabıma əritdim. Hər misraya, hər kəlməyə qan verdim. Məndən gizli tariximi sildilər. Türk adımı neçə yerə böldülər. Eldar dedim, bu ad üstə öldülər. Tariximə təkan verdim, can verdim. Bu şeiri necə sevməmək olar? Eldar müəllimin hər bir şeiri səmimiyyət dolu, hər bir şeiri çox qiymətlidir. Onun başqa bir şeirində Eldar müəllim öz yaradıcılığına o qədər təvəzzökarcasına yanaşırdı ki, o öz şeirlərinə kənardan baxırdı sanki. Və Bilmirəm adlı bir şeirində o deyirdi, bir ömrü yavaş-yavaş yaşadıq. Nə qazandıq, nə itirdik, bilmirəm. Yer şumladıq, çitil sancdıq, bağ saldıq. Nə batırdıq, nə bitirdik, bilmirəm. Çiyin verdik zəmanənin yükünə. Oyanmadıq yad qəsdinə biz yenə. Babaların qeyrətindən bu günə. Nə daşıdıq, nə yetirdik, bilmirəm. Fərqi var aydınlıqda yaçəndə. Vədə yetib, ov bərədən ötəndə, qaş qaralıb gözümüzdən itəndə, nə saxladıq, nə ötürdük, bilmirəm. Zaman-zaman unudulduq, unutduq. Ruhumuzu dahilərlə ovutduq. Mövlanaya, Nizamiyə üz tutduq. Özümüzə nə götürdük, bilmirəm. Bu dünyada heç bilirsən nələr var? Damarında həm sevinç var, kədər var. O illərin o başından ay Eldar. Bu başına nə gətirdin, bilmirəm. Halbuki Eldar müəllimin ruhu şad olsun, o Eldar müəllim gözəl ömür yaşayıb. Doğrudan da yaşayanda da Eldar kimi yaşayıb. Ruhu şad olsun, ustadım. Çox sağ olun, təşəkkür edirik. Gündüz, bilirəm ki, biraz sizi ağırdır danışmaq. Evdən, ailədən, Eldar müəllim kimi böyük bir mütəfəkkir gedirdi. Ola bilməz ki, onu yeri görsənməsin. Əgər bizi nə qədər incidirsə, eynəsək də, mən bilirəm ki, onun ailəsinə bu ağrı daha ağırdır, yüklüdür. Həsən müəllimə, Hüseyin müəllimə də buradan yeri gəlmişkən baş sağlığı verirəm, səbir diləyirəm. Sən, siz daha doğrusu qoy belə müraciət edeyim ki, kitabın müəllifisən, böyümüsən, böyük şairin tələbəsisən. Eldar müəllimin tarixi romanları haqqında dedin ki, danışacağım. Bir İgidin Ömrü kitabında Eldar müəllimin babasından söhbət açılır. Eldar müəllim evdə sizlə bu babası haqqında söhbət eləyirdi. Danışıb, yoxsa elə birbaşa tarixi yazıbdı. Həmən əsəri götürüb yazıb, sonra siz oxumusunuz. Mənə çox maraqlıdır. Yəni, evdə danışırdı mı babasından? İlk növbədə təşəkkürüm bildirmək istəyirəm sizlərə ki, əmni yad elibsiz. Ailəmin adından, atamın adından, bütün ailə üzvlərim, qohumlarım adından təşəkkürüm bildirirəm. Borcumuzdur. Eldar əmin itkisi hələ də barışa bilmədiyimiz bir məqamdır və
çok təəssüf sizə bildirirəm ki, bu bizim için hədsiz gözlənilməz oldu. İnşallah ki, o dünyası rahat olar. Siz vurğuladığınız kimi mən istərdim ki, Eldar Əmin'in trilogiyasından başlayayım. Doğrudur, Eldar Əmin yaradıcılığının böyük bir hissəsini nəzm əsərləri tutur, şiirləri tutur. Buna baxmayaraq yazdığı 4 roman özlüyündə sadəcə bədii əsər olaraq deyil, həm də tarixi əsər olaraq çox böyük əhəmiyyət kəsb edir. Həm bütün oxucu kütlələri üçün və mən düşünürəm ki, öz kontekstində deyə bilərəm ki, əsasən də gənclər üçün və gələcək nəsillər üçün çox dəyərli bir sərbəst bir tapıntıdır. İstərdim ilk öncə bu trilogiyaya daxil olan əsərlər haqqında bir qədər qısa məlumat verin, toxunulmamış məqamları işıqlandırmağa çalışın. Daha sonra babam haqqında və Eldar Əmin'in bizə danışıqları barədə ümumi mülahisələrini söyləyin. İlk əsər Göyçənin qisası qalır. Əmim Hüseyin İsmail'lə bir yerdə, Profesör Hüseyin İsmail'lə birlikdə həm müəllif olduğu əsərdə daha çox, sadəcə Göyçədə yox, daha geniş bir arealda Dərələyəz, Qazax, Vedi, Tovuz, hətta Türkiyədə 1910-20-ci illərdə baş vermiş ictimai-siyasi hadisələr və işıq tutulur. Və bu əsərdə daha çox erməni daşınaqlarının bizim insanlara, Azərbaycan türklərinə qarşı törətdiyi istər mənəvi, istər fiziki soyqırım çox geniş şəkildə müzakirə olunur, çox geniş şəkildə bu barədə danışılır və düşünürəm ki, bu əsər həm də tarixi açır kimi, həm də tarixi bir əsər kimi tarix tədqiqatçılarının da çox yaxşı bir üst tuta biləcəyi mənbə rolunu oynayabilir. İkinci əsər, Səttaroğlu barədə bir qədər geniş analiz eləməyə çalışacağım. Ona görə istərdim Zülmətdə Parlayan Qılınc haqqında məlumat verim, sonra geri qayıdacağım. Zülmətdə Parlayan Qılınc Eldar İsmail yaradıcılığının 33-cü kitabıdır. Çox məhsuldar olan bu yaradıcılığın tərkib hissəsi olan Zülmətdə Parlayan Qılınc bu trilogiyanın məntiqi nəticəsidir, onu vurğulamaq istərdim. Bundan əlavə olaraq bunu da qeyd etmək yerinə düşərdir ki, bu əsərin baş qəhrəmanı rolunda çıxış edən Məşədi İsa çar dövründə dövlət xadimi kimi məsul vəzifələrdə çalışır və çalışdığı hər vəzifədə bütün varlığı ilə vəzifəsinin ona imkan verdiyi qədər xalqı uğrunda, milləti uğrunda, millət təəssübkeşliyi ilə yaşayıb və hər zaman xidmət etməyi özünə borç bilibdir. Və ömrün axırına kimi də bu yolu tutubdur. İndi isə Səttaroğluna keçmək istərdim. Səttaroğlu daha çox fokuslandığı məqam işğaldan çox deportasiya, oradakı insanların zorla öz ata-baba yurtlarından köçürülməsi. Bildiyiniz kimi tarixi bu bir neçə dəfə baş verir. 1918-20-ci illər, daha sonra 48-53 və ən son 88-ci illərə əhatə edən deportasiya. Burada işıq salınan məqamlar daha çox bir nəslin kontekstində, əslində bir xalqın, orada yaşayan bir toplumun böyük dərdindən söhbət açılır. Bu əsərin baş qəhrəmanı Musa Səttaroğlu öz mübarizəsini hətta öləndə də dayandırmır. Öz övladlarına nəsihət edir ki, öz düşməninizi tanıyın, bələd olun, hər zaman ayıq olun və son nəfəsinizə, son damla qanınıza qədər onlarla mübarizə aparın. Əsərdə bəzi statlar gətirəcəm, bir neçə, çox yox və çalışacağım onlar üzərində analiz edeyim. Giriş hissəsində Eldar İsmail yaradıcılığının artıq zənginliyinə, dərinliyinə varırıq, şahid oluruq. Orada çox gözəl bir ifadə işlənilir. Ey insaflı insanlar, ey mürvətli insanlar, bu adamları, bunları
yurtsuzluğa aparmayın. Çok güzel bir ifadədir, yurtsuzluğa aparmaq. Yani burada böyük ədib onu bildirmək istəyir ki, onların onsuz da yurdu var. Atalarının, babalarının qəbirləri üzərində olan, həmin torpaqda adət ənənələrini nəsildən nəsilə ötürmüş bu insanlar onsuz öz yurtları, obaları var idi və nə üçün onlar bu haqsızlığa uğrayıb öz vətənlərindən, öz el obalarından didərgin düşməlidirlər. Bundan əlavə o başqa bir yerində vurğulayır ki, əgər siz həqiqətən də haqqı tanıyırsınızsa və haqqa dəstək durursunuzsa, o zaman ona həqiqi mənada dəstək durun. Yəni, haqqı dəstəkləyirəm deyib kənarda durmayın, nəsə bir iş görün. Bu da çox qiymətli bir mesajdır, çox qiymətli bir sözdür. Çünki həqiqətən bir çox insanlar bildirir ki, haqqın tərəfindəyim, amma heç bir iş görməyəndə artıq o heç bir effektini vermir. Və orada çox gözəl bir ritorik sual ortaya atır Eldar Əmin. Deyir ki, heç dağ bu dərdi özündə daşıya bilməzdi, səbri çatmazdı. Necə olur bu insanlar o dərdi daşıya bilirlər özlərində? Həqiqətən də çox təsirli bir məqamdır. Və diqqətimi cəlb edən son məqam bu romanla bağlı. Əslində, bir çox məqamlar var, sadəcə vaxtın qıtlığına görə. Budur ki, sonda Eldar İsmail bildirir ki, bu mübarizənin, bu faciələrin necə başlayıb və hara doğru gedəcəyi ilə bağlı bütün bu məlumatları mən səndən aldım. Burada vurğuladığı insan Musa Səttaroğludur. Yəni, bununla da əslində mənə elə gəlir ki, Eldar İsmail bu mesajı verir ki, gənc insanlara və gələcək nəsələrə və bütün toplum insanlarına ki, bu mübarizə hələ bitməyib. Bəlkə də biz bu mübarizənin hələ də yarısındayız. Və bu əslində öz məntiqi nəticəsinin tarixi kontekstdə tapdığı, necə ki, keçən ilin sonlarında Böyük Vətən müharibəsində biz öz itirilmiş torpaqlarımızı geri qaytardıq. Bu o deməkdir ki, gələcəyə hər zaman nişbin yanaşmaq lazımdır. Hər zaman ümitli olmaq lazımdır. İndi isə istərdim sizin sualınızın ətrafında fikirlərimi cəmləyim. Babam barədə Eldar İsmail da, öz atam da hər zaman çox dəyərli, maraqlı məlumatlar verirdi və biz də böyük həvəslə dinləyirdik. Və hər zaman onun göstərdiyi igidliklər, ermənilərə qarşı apardığı mübarizə bizdə maraqlı bir emosiyalara səbəb olur. Çünki biz bunları adətən kitablardan oxumuşuq. Koroğlu dastanı, Qaçaq Nəbi dastanı və belə bir şeyin həqiqi həyatda öz babanın kontekstində baş vermək, onun obrazında birləşmək, həqiqətən onun prototipi kimi yaranmağı çox fövqəli bir hadisə idi bizim üçün. Məsələn, onlar danışırdı ki, əsas da Eldar Əmin danışırdı ki, babam hər zaman ayıq idi, hətta yatanda da bir göz açıq yatırdı, çünki hər zaman erməni qəsifkarlarının xaincəsinə, hücumla məruz qala bilərdi. Çünki onlara çox odu qoymuşdu öz əməlləri ilə. Bunu bir növ böyük bir orduya qarşı bir neçə nəfər mübarizəsi kimi də başa düşmüyorlar. Çünki o dövrdə hər cür təchizatlanmış, hər cür resurslarla, silahlar olsun, maddi resurslar olsun, hər cür imkanlarla təchiz edilmiş, əlbəttə ruslar tərəfindən və digər təəssüfkeşlər tərəfindən ermənilər Azərbaycan xalqına qarşı olmazın əziyyətlər, olmazın müsibətlər gətirirlər bizim xalqın başına. Və əlbəttə ki, bizim xalq heç bir zaman öz cəsarətindən ödün vermirdilər, hər zaman öz qarşılığını verirdilər bu pis əməllərin. Pis əməl demək əslində daha yüngül versiyasıdır bunu. Və hətta mən eşitmişdim ki, Dəli İsmail deyirlər öz igidliyinə görə, kənddə elə deyiblər yəni. Və mən də çox qürurlanırdım həmişə, sadəcə mən yox, həm də qardaşım, bacılarım da, qohumlar da həmişə qürurlanırdı ki, yəni bizim belə bir babamız olubdu. Əlbəttə, bizə bunları təhqiq eləməsəydə biz bunu heç vaxt bilməzdik. Yəni, nə xoş ki, bizə belə bir əmimiz olubdu ki, bizə bu hadisələri canlı şahid kimi danışıbdı.
Allah rəhmət eləsin inşallah. Allah, Allah. Biz də Allah'tan rəhmət diləyirik. Çox sağ ol. Minnətdən. Bir ot kökü üstündə bitər, sübutlu gözünüzün önündə. Sağ olun. Çox sağ olun. Məndə çox böyük, yaxşı təsirat yaratdınız ki, siz də Eldar müəllim kimi arxanızda böyük bir gənc nəsli yetişdirib aparacaqsınız. Tam əmin oldum mən buna. Allahdan 100 il ömür diləyirəm. Sağ olun. Və Müzahim müəllim, yenidən sizə döndürəm mən. Eldar müəllimlə siz Türkiyədə səfəriniz olub. Orada necə qarşılayırdılar Eldar müəllimi? Eldar müəllim, mən Zöhrə xanım da Türkiyə ASKİF təşkilatının orada tədbiri var idi. Siz də üzvünüz oranı sözünüz. Bəli. Əsasən bu tədbir Eldar müəllimə həsr olunmuşdu və Eldar müəllim ora dəvət eləmişdir. Eldar müəllim də o vaxtı biraz ayaqları ağrıyan vaxt idi. Ancaq onu məcburən ora apardılar və böyük yüksək qonaqpərvərlə Eldar müəllimi orada qarşıladı. Hətta ASKİF-in sədri Savaş bəy, Yahya bəy köməkçisi aeroportda bizi qarşıladı. Maşında gətirmişlər, gətirər bizi yerdə yer elədilər. Ondan sonra otelin böyük zalı var idi. Eldar müəllimi orada dəvət elədilər. Dünyanın bütün Türk dövlətlərindən, hətta Avropa dövlətlərindən Türk yazarları gəlmişdi. Bu ASKİF-in məqsədi ondan ibarət ki, bütün türkülüyü, Türk dövlətlərinin birləşməsi, məqsədləri o ki, bütün Türk dövlətləri birləşsin. Bunların ətrafında. Avropa dövlətlərindən gələn, hamısı Eldar müəllim başına toplaşmışdı, hamısı Eldar müəllimlə nəsə gözlüyüdü, ondan söhbət edirdi, maraqlanırdı. Hətta mən inandırım, biz otelin qabağına çıxanda bir nəfər yaxınlaşdı. Eldar müəllim, mən sizin gəlişinizi bildim, siz bura gəlməlisiniz, siz axşam bizim qonağımız olmalısınız. O da Eldar müəllimi kimi idi buraxan ora qonaq. Hamı istəyir ki, Eldar müəllimə söhbət edək, qonaqla verək. Ondan sonra bir gün İstanbulun Avropa tərəfinə bizi apardılar, orada böyük bir tədbir keçirildi. O tədbirdə Eldar müəllimi bütün Türk dünyasının yazıçılar yazarlar birliğin üzvü qəbul elədilər. Onu həmin o sənəti verdilər. Yenə orada Eldar müəllim böyük çıxışlar oldu. Yenə Eldar müəllimin əl çəkdilər, ondan sual cavab verdilər. Onun kitablarına maraqlar bir özündən gedəndə doğrudan da bir xeyli kitab da aparmışdı. Kitab da hamıya çatmaq, hamı istəyir ki, Eldar müəllim kitabını əldə eləsin. Eldar müəllim çox böyük maraqla, çox böyük maraqla orada qarşıladı. Eldar müəllim bəlkə deyirəm, buradan da bəlkə qat-qat çox Türkiyədə sevilmiş, Türkiyədə tanınmış. Hiç biz o qədər gözləməzdik. Bu tədbir 3 günlüydü. Fikrinizi bitirdiniz? Sualınızı verin. Siz fikrinizi bitirin sonra. Yani Eldar müəllim çox qonaqpərvərlə, çox yüksək səviyyədə qarşılandı orada. Eldar müəllim bəlkə özü gözləmədiyinə də çox qat-qat var səviyyədə. Zöhrə xanım özü gözləmədir. Mən də Savaş bəyə, Yahya bəyə buradan öz təşəkkürümü bildirirəm. Türk dünyasında Eldar sevərlərin hər birinə öz təşəkkürümü bildirirəm ki, Eldar müəllim tək bizim yox, Türk dünyasının yazarıdır və onu dəstəkləyiblər. Bugün də o dəstək hiss olunur. Başsağlıqları verirlər, yazırlar, öz fikirlərini bildirirlər. Nəyi mən burada istəyirdim, mənə çəkin? Bilirsiniz də, indi biz köklərimiz Türk tayfaları, qohum əqrabanı tapdıq, Ceyhana gedirdi, qadın mənim. Gedəndə dedim, Eldar müəllim, Türkiyəyə gedirəm, bəs kitablarından aparım. Eldar müəllim gətirdi mənə, şəhid olmağa gəldim. Bu kitabı verdi. Ki, biləm, dedi, özündə oxuyursan, soruşdu, əli ilə gedirsən, dedim, yox, Orxanla gedirik. Sağ salamat gedin, gəlin, burada, dedi, Çanaq qala şeiri var, onu da əzbərləyərsən. Dedim, bəli, biz getdik Türkiyədə, bu kitabı hansı ki ailəyə getdik biz, qohumunun evinə, Əhməd bəy, Nazlı xanımı, buradan onlara da salam verirəm. Onun Oxsan adlı oğlu əsgərliyə hazırlaşırdı, hərbi xidmətə. Abla, nə dedim bu, götürdü, oxudu, o şeiri söndü, oxudu. Sonra o bura gəldi, bizim şəhidləri gəzdi, məni apar ora.
Sonra əskəri xidmətə gedəndə buradan zəng vurdu ki, gedirəm. Onların bir oğlu da 24 yaşında haqq dünyasına qovuşmuşdu. Gəlin məni yola salın. Mən ailədən oğlum gəlinim İzmirə getdilər. İzmirdən onu dedi ki, Çanaqqalıya düşür əskərliyə. Ora əskər xidmətə yola saldılar. Bütün qohum əqraba yığıldı oradan. Yola saldılar. Üstündən 2 ay keçmədi. Axşamın biri oğlum zəh vurdu ki, on Türkiyədən pis xəbər var ana. Nə xəbər ola bilər ki? Bəs oxsan Çanaqqalada şəhid ol. Danışırım özüm də bitər oldu mənim. Mən o qədər düşündüm ki, bax bu, bunun içində bir sehir mi var idi? Eldar müəllimin 50-dən kitabın içərisindən götür, o boyda kitabların içindən bunu verdi. Türkiyəyə getdik, gəldik. Təbii ki, mən Azərbaycanın bayrağını apardım. 2 dənə böyük bayraq. Onun məzarı yanında. O Türk bayrağının yanında həmən bizim bayrağımızı astılar. Evlərindən, eyvanlarından 3 qatlı evdi Azərbaycan bayraqları asıldı. Gəldim, dedim, Eldar müəllim, bəs həmən kitabı apardığım Əhməd bəyin, Əhməd amcanın oğlu getdi Çanaqqalada əskəri xidmətə, orada da şəhid oldu. Ola bilməz, dedi. Dedim, olubdur. Dedi, o ailəni yığ, mən onlara başsağlığı verim. İnanın, indi danışıram, mən necə həyəcanlanıramsa da, Eldar müəllim 3 o qat artıq həyəcanlandı. O başsağlığını verənə qədər. Dedi ki, 3 gündən sonra zəif vurdu ki, yox, bəlkə deyir, ola bilməz. Başqa ailə aparmışsan kitab, deyirəm, Eldar müəllim. İnşallah bir dəfə qismət olar. Yığışarıq, gedərik biz. Həmən o ailəyə də Türkiyə səfərimiz olar. Azərbaycan bayrağıdır, Eldar müəllimin kitabıdır. Həmən o oğlanın otağında qoyulub. Biz orada olanda Adana'nın başkanı geldi, çok sual verdi. Yani hele de ben onun cevabını tapabilmirəm. Yine derim, Eldar müəllim, belki de sizde önceden görənlik var imiş. Bu boyda təsadüf olabilmez. Biz sizi yanımızda, yaxınımızda olduğunuza göre belki de bu kadar hele de hərk eləməmişik. İndi neye getirdiğimizi, Arif müəllim, bilmirəm, mən el olmuşam. Elə hiss edirik, Qabil müəllim. Siz xoşbəxt insanlarsınız ki, Eldar müəllimlə çiyin-çiyinə işləmişsiniz. Hə, Zöhrə müəllimi, mən istəyirəm ki, son dəfə hər kəs qısaca-qısaca fikrini bildirsin. Sağ olaşaq, verilişimizdən cəhiz soruqdan xəbər edir vaxtımız. Belə deyərdim ki... Xamir, bir dəqiqə. Belə deyərdim ki, sözümü, fikrimi belə yekunlaşdırmaq istəyərdim ki, Göyçədən bir günəş doğmuşdu. O günəş öz nurunla bütün Türk dünyasını işıqlandırdı, nurlandırdı. Eldar müəllim Səmərqənd quşu kimi gəzdi, fırlandı, fırlandı, axırda əbədiyyətə qovuşdu. Eldar müəllim əbədi yaşar bir şair oldu. Və son olaraq onu demək istəyirəm ki, Bil, ey parlayan ulduz, güneş, Qruba ensen de sen, Her zerrenden nur alan bütün könüllerde sen. Eldar müəllim, ebedi yaşar şair kimi, Bütün dostlarının, onu sevenlerinin, Oxucularının, bütün Türk dünyasının Ebedi olarak könlünde yaşayacak. Mən elə bilirəm ki, dövlətimiz de, hükümetimiz de, Bütün Eldar sevərlər də birləşib Eldar müəllimin əziz xatirəsini xatirəsinə hörmət naminə 80 illik yubileyinin keçirilməsinə çalışacaqlar və Eldar müəllim həqiqi layiq olduğu xalq şairi, xalq yazısı adını alacaqdır. Mən buna əminəm. Ruhu şad olsun Eldar müəllim. Sağ olun, çox sağ olun, xanım zəhmət olmasa siz. Mən də inanıram ki, Eldar müəllimin ruhu elə burada başımızın üstündə dolanır və o çox şaddır. Ona görə mən də ona deyirəm ki, ruhun şad olsun Eldar müəllim. Və bir kəlmə ilə deyirəm ki, yaşayanda Eldar kimi yaşadın.
ürəyində Turan yükü daşıdın. Özünü doğrultdu böyük türk adın. Bütün Turan səni andı, bildin mi? Yəqin ki, Eldar müəllimin ruhu onu hiss elədi. Qoy, ruhu şad olsun. Amin. Mən sizə fikrimi belə tamamlamaq istərdim ki, bir ömürdə bir neçə ömür yaşamaq hər insana qismət olmur. Eldar əmin o insanlardan oldu ki, bir neçə dəyərli adı öz üzərində daşıyıb bu dünyadan keçdi. Amma onun onunla hal-hazırda elədiyimiz ünsiyyət onun əsərləridir. Və bu ünsiyyət də əbədi yaşar olacaq, mən buna əminim. Təşəkkür edirəm. Çox sağ olun. Mən hesab edirəm ki, zaman gələcək Eldar İsmailin bu tarixi romanları hökmən türk dünyasında bütün tarix dərslərinə salınacaq. Deyək ki, bu sualı qaldı, Göykən qızarın qalınlar da qaldı. O roman ağır məqamlarla bir də odur ki, Hüsənlər tayfasını ermənilər boydan gələrkən püsküya saldılar. Bir gündə Toğulcadan kəndin yuxarı səhədən onun qəlb sanlığa 14 cinazə qalxdı. Bu Hüsənlər tayfasının cinazəsi. Bəli. Bütün evləri yandırırdı. Orada 3 dənə körpə uşaq qalmışdı. Bu qəmmər idi. Hüsənlər tayfasından ağali idi. Bunlar kənddən baş götürüb getmək istəyirdilər. Bilmirdilər nə edəsələr. Onlar qəbristanlığa yönəldilər. Bu ata-babalarının öz doğmalarının qəbirlərini ziyarətində oradan bir səs gəldi qəbirdən ki, siz hara gedirsiniz? Hələ Göykənin qisası alınmayıb. Qəmmər oradan dilləndi ki, bu mənim atam orucun səsidir. Və cavab verdilər ki, bəli, biz bilirik Göykənin qisası qalıb. Ona görə də kitabı Eldar müəllim oxudu. Allah Eldar müəllimə rəhmət eləsin. Ruhu şad olsun. Hər zaman o bizim və Eldar sevənlərin türk dünyasının qəlbində yaşayacaq. Biz də hamınıza çox sağ olun. Çox sağ olun. Sizə dəvətinizdə qəbul edib gəldiyiniz üçün. Tarif müəllim. Mən də hesab edirəm ki, bugün Eldar müəllim ruhu şaddır. Eldar müəllim ölümündən sonra, vəfatından sonra da insanları birləşdirən bir şəxsiyyət kimi yaddaşlarda qaldı. Və bəlkə də insan sağlığında, yanında olanda istər-istəməz onun qiymətini olduğu kimi verə bilmirik. Bu təbii haldır, bəlkə də bizim nöqsanımızdır, günahımızdır, bəlkə də elə təbiyyətdən gəlmə bir məqamdır. Amma insanın yoxluğunda onun yeri daha çox görünür. Biz Eldar müəllimin yoxluğu ilə heç cürə barışa bilmirik, həqiqətən heç cürə barışa bilmirik. Hər an, hər saat Eldar müəllim nə iləsə xatırlanır. Eldar müəllim cismən aramızdan geçsə də ruhən, qəlbən həmişə bizimlədir. Neçə ki Eldar sevərlər var, neçə ki Eldar poeziyasının vurğunları var, Eldar şəxsiyyətinin o sevənlər var, həmişə yaşayacaq, daim yaşayacaq, ruhu şad olsun. Bir də o sağlığında Qarabağın işğaldan azad olunmasını eşidib sevindi, o sevinci yaşadı və mən düşünürəm ki, bayaq Müzahir bəyində qeyd elədiyi kimi Göysənin qisası hələ qalır və o qisas nə vaxtsa alınacaq və qisas alınandan sonra Eldar müəllimin ruhu tamamilə şad olacaq. Bir daha ruhu şad olsun. Amin Allah. Qarın mənim. Tamamilə düz buyurursunuz. Mən də ona inanıram. Daxildə böyük bir inan var ki, Eldar müəllim deyilə əmşə səsli kimi mübarizə aparmaq lazımdır və Qərbi Azərbaycan torpaqları bizimdir. Bu torpaqlara sahiblənməliyik. Düzdür. Zəfər ordumuzun sayəsində Qarabağ torpağı azad olundu. İnşallah hesab edirəm ki, o qalan hissəsi də azad olacaqdır. Və Göyçənin də, Qərbi Azərbaycanın da, İrəvanın da, Zəngəzurun da, Zəngibəsarın, Yedinin Ağbabanın da qisası alınacaqdır. O gün çox uzaqda deyil. Və doğrudan da həmin vaxt Eldar müəllim həsrətlə yaşayırdı. O ruhu şad olacaqdır. Mən özümü xoşbəxt hesab edirəm ki, bayaq çox gözəl uğurladınız Sarı xanım. Eldar müəllimlə bir yerdə işləmişəm, Eldar müəllimi tanımışam, onun münasibətdə olmuşam. Eldar müəllim böyük bir məktəb idi, mən hesab edirəm ki, o məktəbin yetirmələri, o məktəbin davamçıları
Eldar müəllimin o ideyalarını, fikirlərini, düşüncələrini gələcək nəsillərə həm də bir ötürəcəkdir və gələcək nəsil mən hesab edirəm ki, Eldar müəllimi daha yaxından tanımalıdır və qarşıdan Eldar müəllimin 80 illik yubileyi gəlir. Mən Qərbi Azərbaycan Şimali Birliyi olaraq biz də hazırlaşırıq bu yubileyin seviyyə keçirilməsinə və Eldar sevərləri də Eldar səsləyirəm ki, bu 80 illik yubiley qarşına gələn 80 illik yubileyə də dəstək olsunlar. Yüksək səviyyədə biz Eldar müəllimin yubileyini qeyd eləyək və keçirək. Yəqin ki, ona qədər də epidemiya aradan qalxar. İnşallah. Biz onu onlayn şəkildə yox, ümumiyyətlə, yəni geniş zalda, həmişə Eldar müəllimin bütün tədbirləri geniş zallarda keçirilir və orada qeyri onu sevərlər toparlaşın. Mən istəyirəm ki, o devirlərə qayıdaq və Eldar müəllimin sevərlər o zalda 80-ci yubileyini qeyd edir. Çox sağ olun, Qabil müəllim. Hər birinizə təşəkkürümü bildirirəm. Qərbi Azərbaycan İctimai Birliyinin sədri Hürvət müəllimə təşəkkürümü bildirirəm. Bu yolda çox iş görürlər, Beyla xanım təşəkkürümü bildirirəm. Və mən də istəyirəm ki, əziz izləyicilər, sonda Eldar müəllimin bir şeiri ilə sizlərlə sağollaşım. Məni. Bu ana yurdumun hər tərəfində dostlarım hörmətlə qarşılar məni. Bugün görüşməsə dərhal soruşar vəfalı qohumlar, qonşular məni. Nəğməkar bülbüləm çəmənim üçün, öz dağım, öz dərəm, öz çənim üçün, ürəyim məşəldir vətənim üçün, anlaya bilməzlər başlar məni. Eldaram şöhrətli ad almasam da, yüz cığır açmışam yol salmasam da, yox qəmim dünyada mən olmasam da, yad edər həmişə yaxşılar məni, yad edər həmişə yaxşılar məni. Eldar mənim ruhunuz şad olsun, sizin ruhunuz şad olmaq üçün biz sizi itirəndən sonra hər birimiz bilmirik ki, xırdaca da olsa sizin nə isə öz yanımızdan, sərimizdən gələn bir közümüzü nə ilə söndürək. Allah yerinizi cənnət eləsin, bir daha ruhumuz şad olsun. Əziz izləyicilər, indi isə sizlərlə mən sağollaşıram. Düşüncə tərzinin, zövqlərin birləşməsində, ayrılmasında böyük rolu və əhəmiyyəti olan ekran yaradıcılarına öz təşəkkürümü bildirərək sizlərlə sağollaşıram. Sağ olun, sağlıqla qalın və yenə də Eldar müəllimin son sözü ilə fikrimi bitirirəm. Məndən ötürü Ermənistan yoxdur, yox. Bizdən ötürü Ermənistan yoxdur, yox. Bu bir ifadə də işlədirəm, indi sonra belişə salarlar ya salmazlar. Məndən ötürü erməni yer üzünə düşmüş virusdur. Koronavirusundan betər virusdur. Əziz izləyicilər, əziz gənclər, gələcəyimiz olanlar, bunu bilin. Sağ olun, sağlıqla qalın, gələn görüşlərə.